Ha bak, qəşəng süysən ha, elə özükə buradan indi inşallah gedək o yəndən balıq tutacaq. Hə, qəşəng süysən. Qoy dübini çöndən bu yənə də baxaq. Doğudan fəzası gözəldir. Ənzəliyə gələndə mən deyəm bu ya, hətmən baxaq. Bəh, bəh, olaydı o yəndən gəlir. Yətdə olay. Oldu. Yaya. Hünəy ayı bizatdı da, hünəy yayadasan, otobosun səxvində də piyano çalıyı hünəy yayadıbdı. Hünəy, mən həmişə dəy, o neşinə də o, dəy, ey vay, bu kündüyün ağzı həmməşə büzü xətəyə. İnşallah itədədi, vay, ey vay, itədədə, yox. Eyvah, bəs siz bir daha siginal çalın da. Gəyə, vay, gəyə, qıymızını, qıymızıyə. Səbidin da. Ağa, olaya hə, bay, bay, bay elə, balıqları da tuta, taza balıq yer, gət dolar.